Bugün ben seni gördüm. Salam vermeyi istedim. Özünü yana tuttun. Söyle illerden beri kalbimizin bir duyup bir vurduğu o illeri ahnatis unuttun. 5 ilde gözümüzden akan o gamli seller bir salama değmedi. Hezanla, ferahla, gamla dolu o iller bir salama değmedi. Hiç yüzüme bakmadan yanımdan necə kestin? Sen eşkin salamını korkuya mı değiştin? Yoksa sen öz ehdine ilgarına mı ağ oldun? O kadar yakın iken, o kadar yakın iken bu kadar uzak oldun. Şirin gülüşlerimiz, azı fəqanlarımız bir salama değmedi. Qayğılanlarımız, qayğısızanlarımız axı bir salama değmedi. Sen ne eledin? Bir düşün. Yalnız indi anladım. Ah, sen daha benim için el çatmaz bir çiçeksen. Yaşanmış günlerim tek geriye dönmeyeceksen. Qop ey tufan, əs ey yel, xəzəl olum tökülün. Düz 5 il ürəyimdə bəslədiyim məhbət bir salama dəymədi. Bir günlük həsrətimə dözə bilməyən gülün, bəs nə oldu? Bu həsrət bir salama dəymədi. Getdin, arxanca baxdın, can ayrıldı canımdan. Sen necə itinazsız ötə bildin yanımdan. Ah çektim başım üstə, yarpağlar əsdi külün. Sənin qəlbin əsmədi, geriyə də baxmadın. Niyə sənin yolunu məhəbbətin kəsmədi? Kazancımız depomu deyilməmiş o salam əlvidamız oldu. Sən mənə zülm eylədin, mənə zülm yaraşır. Bir salama dəyməyən eşqə ölüm yaraşır. Ölüm yaraşır. Dəstək üçün bu videonu bəyənərək kanala abunə olmağı və yeni videolardan anında xəbərdar olmaq üçün zinqrov simqəsini aktiv etməyi unutmayın. İradlarınızı və təkliflərinizi çəkinmədən rəy bölümünə yaza bilərsiniz. Teşekkürler.